mükafatları laureatı Professor Jevdet Hajiyev'in anadan olmasının 75 illiyinə həsr olunmuş konsertimizə başlayırıq. Jevdet Hajiyev sanatı, çalıb Müslüm Magomayev adına Azərbaycan Dövlət Filarmoniyasının solisti Rəna Rzayev. Thank you.
musiqi lövhələri. Çalır Uzeir Hajibeyov adına Azərbaycan Dövlət Konservatoriyasının baş müəllimi, Zadavkazi müsabiqəsi laureatı Məmməd Quliyev. Thank you.
Hajiyev, kvartet poemi, ifa edir Azerbaycan Respublikası Bəstəkarlar İttifaqının kvarteti. Birinci skripka Axundov, ikinci skripka Seyidov, viola Aslanov, violonçel Respublikanın əməkdar artisti Əliyev.
Thank you.
Təşkil edən Azərbaycan Dövlət Konservatoriyasının rektoratını və məni təbrik edən mənim gözəl sözlərlə ürək görüntüsü ilə təbrik edən həmkarlarım, kompozitorlarım və
bütün burada eleşen profesörler, doktorlar, müəllimlər onlar için öz ürək çarpıntısıyla öz öz hərarətli salamımı çatdırıram. Bugün bizim Azərbaycan dövlətinin ən ağır faciəli bir günüdür, yaşayırıq. Ancaq mən çox inanıram bizim xalqımızın qüdrətinə ki, tez keçməyərəkdən qələbə bizim olacaq. Və mən arzu edirəm ki, təzə rəhbərlik elə faal bir iş görəcək ki, gələcəkdə bizim doğma konservatoriyamızın adı Uzeir Bey Hajibeyli adına Musiqi Akademiyasına layiq görünəcək. İnşallah, inşallah, inşallah. Çox sağ olun.